TV xəbəri izləyirsiniz. İşğalçı ölkə Ermənistana Valdai sammitindən sonra vurulan daha bir zərbə. Prezident İlham Əliyev Aşqabadda MDB Dövlət Başçıları Şurasının iclasında Ermənistan rəhbərliyini növbəti dəfə diplomatik nokauta salaraq faşizmin Ermənistanın əsas siyasi ideologiyası olduğunu faktlarla sübut etdi. Ermənistanda Qaregin Nijdiyə ucaldılan abidə bu ölkədə faşizmin dövlət ideologiyası olduğunun sübutudur. Baxmayaraq ki, abidə əvvəlki hakimiyyət başçılarının vaxtında ucaldılıb, İnqilabla dövlətin idarəsini ələ keçirən Paşinyan heykəlin götürülməsi ilə bağlı heç bir addım atmayıb. Bu, elə indiki rəhbərliyin də eyni ideologiyadan bəhrələndiyini sübut edir. Bu o deməkdir ki, bugünkü hökumətdə özündən əvvəlki hökumətin mövqeyi ilə barışır, mövqeyi ilə razılaşır və onlar da bir faşist olan, faşistlərlə aktiv əməkdaşlıq edən 50 milyonlarca sülh mülki insanın, insanların qanına batmış Qaregin Nijdenin öz qəhrəmanları hesab edirlər. Azərbaycan prezidentinin əsaslandırılmış çıxışına Paşinyanın hazırlıqsız yaxalanması və uğursuz müqayisələri onu toplantıda gülüş obyektinə çevirdi. Bu müqayisə də ondan ibarətdir ki, Vladimir təcridxanasında vaxtı ilə çox sayılı insanlar siyasi motivlərlə həbsdə olublar. Bu o demək deyil ki, onların hamısı faşist ideologiyasına xidmət ediblər. Diqqət yetirin, belə cılız bir cavab təbii ki, Cənab Prezident İlham Əliyevin argumentləri qarşısında elə bəri başdan fiyaskoya uğramış argumentlərdir. Və Paşinyan bir daha siyasi savadsızlığını, siyasi dünya görüşünün darlığını nümayiş etdirdi. Rusiyalı siyasi şərhçilər MDB dövlət başçılarının toplantısında Azərbaycan və Ermənistan rəhbərlərinin arasında baş tutan bu dialoqu Paşinyanın növbəti uğursuzluğu hesab edirlər. Bütün dünyanın, həmçinin Rusiyanın faşist kimi qəbul etdiyi Qaregin Nijdenin İrəvanda heykəli, bir büstü, o cümlədən adına küçə və meydan var. Bundan belə nəticə çıxır ki, hakimiyyətin dəyişməsinə baxmayaraq ölkədə dəyişən bir şey yoxdur. Paşinyan da Sarkisyanın yolu ilə gedir. Nasistlərin qəhrəman kimi qələmə verilməsi Ermənistanın dövlət siyasətidir. Əslində, Prezident İlham Əliyev MDB dövlət başçılarının toplantısında faşist Nijdenin abidəsini təsadüfən gündəmə gətirmədi. Rusiyada cinayətkar kimi tanınan bu şəxsə Ermənistanda heykəlin ucaldılması rəsmi İrəvanın Moskva ilə münasibətlərində heç də səmimi olmadığını göstərir. Və İlham Əliyevin bu siyasi gedişi şahmat dili ilə desək Paşinyanı mat vəziyyətinə qoydu. Araz Xan, Sərxan Daşdəmirov, ITV Xəbər. Azərbaycan terrorizmin bütün forma və təzahürlə